Salam değerli izleyiciler. Hər birinizi xoş gördük. Gününüz xeyirli, uğurlu olsun mənim əzizlərim. Bugün mən yuxa salatı hazırlayacağım. Yuxa salatı üçün bizə lazımdır kartof, yumurta, kök, toyğun döşəti, yaşıl noxud, xırda doğranmış qoz ləpəsi, həmçinin şüyüd, təzə soğan. Artıq mən ərzaqları bişirmişəm. Soyuyub, onu qeyd edeyim ki, mütləq soyutmaq lazımdır ki, sürtkəcdən asanlıqla keçsin. Toyğun döşətini isə sizlərim xırda-xırda doğrayacağım. Ərzaqları sürtkəcdən keçirdim sizlərim. 5 ədəd yuxa götürmüşəm. İndi yuxaların kənarlarını kəsəcəm ki, düz bıçaqlı forması alınsın. Bir-birinin üzərinə gələcək şəkildə sırayla düzürəm. Baxın, bir qədər bax. Üzərinə gələcək şəkildə düzürəm. Yuxalar bir-birinə yaxşı yapışsın deyə bir qədər mayonez vururam. Yuxaların üzərini bir qədər mayonezləyirəm. Mayonezi yuxaların üzərinə yayırıq hamar şəkildə. Verdisə sonuncu yuxanın üzərinə mayonez çəkmədim. İndi ərzaqları sırayla yuxanın üzərinə yayaq. Sondan başlayaraq sürtkəcdən keçirdiyim kartofları yuxanın üzərinə bərabər şəkildə yayıram. İndi isə kökü əlavə edirəm. Xırda-xırda doğradığım toyuq ətini də yuxanın üzərinə səliqə ilə yayıram. İndi isə sürtkəcdən keçirdiyim yumurtaları əlavə edirəm yuxanın üzərinə. Ən sonda isə yaşıl noxudları nazik bir sıra şəklində yuxanın üzərinə əlavə edirəm. Bütün ərzaqları yuxanın üzərinə yığdım. Kənarlarını bir qədər boş saxladım ki, rulet formasında bükərkən ərzaqlar kənara dağılmasın. İndi bir qədər duz vuracağım. İstəsəniz, istiot da vura bilərsiniz. Mən təkcə duz əlavə eləyəcəm. Bismillahirrahmanirrahim. Duzunu vurdum. Üzərinə xırda-xırda doğradığım qoz ləpələrindən əlavə eləyirəm. Üzərinə xırda-xırda doğradığım şüyüd, yaşıl soğan qarışığını əlavə eləyirəm. Üzərinə yenə bir qədər mayonez əlavə eləyirəm. İndi səliqə ilə rulet formasında bükürük. Rulet formasında büktüm. İndi kənarlarından bir qədər kəsəcəm ki, səliqəli görünsün. Üzərinə mayonez çəkirəm. Üzərinə yaşıl noxudları əlavə edirəm. Aralarını şüyüd qıçaları ilə bəzəyirik. Üzərini bəzədim. Haradasa bir saat gözləyəcəm ki, yuxa özünü tutsun, ondan sonra doğrayarıq. Bir saat keçdi, bizim yuxa salatımız artıq tam hazırdır. İndi doğramaq istəyirəm. Salatımız artıq hazırdır, doğradım. Hər kəsin çox rahatlıqla hazırlaya biləcəyi bir salatdır. Həm dadlıdır, həm rahatdır. Əzizlərim, əgər bəyəndinizsə videomu,
kanalıma abone olun, reylərinizi yazın, videolarımı beğenmeyi unutmayın. Hər birinizə əvvəlcədən təşəkkür edirəm. İnşallah gələn videolarda görüşərik. Sağ olun.